Regionda ilin sonuna qədər havalar soyuq keçəcək. Global Info.az məlumat verir ki, bu haqda Phobos Hava Mərkəzinin aparıcı mütəxəssisi Yevgeniy Tişkovets məlumat paylaşıb. O qeyd edib ki, 21 dekabrda Moskva bölgəsində yenidən qar yağmağa başlayıb və bu vəziyyətin ilin sonuna qədər davam edəcəyi gözlənilir. Qar ilin sonuna qədər əriməyəcək, əksi olacaq. Qarşıdakı həftə ərzində Moskvada qarın qalınlığı 5,7 sm, yeni ilə qədər isə 11,13 sm-ə qədər artacaq deyə sinoptik bildirib. Paralel olaraq Türkiyədə də oxşar proqnozlar verilib. Belə ki, Kandıllı Rəsədxanası Meteorologiya Laboratoriyasının meteoroloqu Adil Tek İstanbulda qar yağma ehtimalına diqqət çəkib. Qlobal proqnoz modellərinə görə şimaldan gələn soyuq hava dalğası dekabrın 28-dən etibarən İstanbul və Mərmərə bölgəsində temperaturu aşağı salacaq, 29 və 30 dekabrda yağıntıların qar şəklində ola biləcəyi və bunun təxminən 4-5 gün davam edəcəyi gözlənilir. Əlavə edək ki, Azərbaycanda da yeni il bayramı günlərində hava durumunun necə olacağı maraq obyektindədir. Bundan əvvəl isə Bakıda qarlı havalarla bağlı hazırlıqlar barədə məlumat yayılmışdı. Belə ki, Bakı şəhər icra hakimiyyətinin tapşırıqlarına uyğun olaraq şəhərin rayonlarında kommunal, təsərrüfat xidmətləri, idarə və təşkilatlarının, təhsil müəssisələrinin, özəl sektorun nümayəndələrinin iştirakı ilə müşavirələr keçirilir. Məqsəd rayon xidmətlərinin soyuq qışa, xüsusilə güclü qar yağmasına hazırlığın vəziyyətinin araşdırılması, bu zaman görülməsi zəruri olan işlər müzakirəsidir.